xəbər verdiyimiz kimi, aktyor Nicat Rəhimov ata olub, aktyor dostları Nicata sürpriz eləyib. Yeni Şirin serialının çəkiliş meydançasına gedən aktyora dostları sürpriz eləyib. Nicat həmin görüntüləri sosial şəbəkə hesabında paylaşıb. Qeyd edək ki, Nicat Rəhimov 2017-ci ilin dekabrında ailə həyatı qurub. Aktyor bir müddət əvvəl müsahibəsində 5 ilə yaxında ailə qurmuşam, övladım yoxdur. Düzdə, əvvəl niyə olmur filan çox suallar olurdu. Hansısa yaxın adamlar soruşurdu, niyə olmur? Onu buraxmışam Allaha, Allah indi onu məsləhət görmürsə, qismət eləmirsə demək ki, o bilir nə edir sözlərini demişdi. Xatırladaq ki, Ülbiyə adlı xanımla ailəli olan Nicatın qız övladı dünyaya gəlib. Xeyirli olsun, uğurlu olsun, doğrudan da möhtəşəm. Komandadır, möhtəşəm, nə deyirlər o?